Xəbərimiz Sumqayıt şəhərindəndir. Burada 21-ci məhəllə ərazisində yaşayan şəhər sakini Daşqın Hüseynov koma vəziyyətində xəstəxanaya yerləşdirilib, orada dünyasını dəyişib. Hadisə ilə bağlı Sumqayıt şəhər polis idarəsinə məlumat daxil olan kimi Hüseynovun ölümünün səbəbləri araşdırılıb. Müəyyən edilib ki, mərhum yaşadığı evin yaxınlığında naməlum şəxslə mübahisə eləyib və döyülüb. Hadisəni törətməkdə şübhəli bilinən şəhər sakini əvvəllər məhkum olunmuş Rafiq Nərimanov saxlanılaraq istintaqa təqdim edilib. O ifadəsində hadisə günü dünyasını dəyişən şəxslər aralarında münaqişə baş verdiyini, onun baş nahiyəsinə küt alətlə xəsarət yetirdiyini etiraf edib. Qeyd olunan faktla qədər şəhər prokurorluğunun da cinayət məcəlləsinin 126.3-cü qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb, araşdırmalar isə davam etdirilir. Başladı söhüş eləməyəmə. Söhüş eləyə getdi, oturdu ağacının altında. Ağacının altında, mən elə aynı momentlər bir şey söhüşünə istəndim, ağır söhüş söhüdü. Yaxınlaşdım, mən başladım onu qurmağa, arxa tərəfdən. Boyun hissəsindən qurdum, neçə dəfə, yanına təpik. Yerdə ödən bir banka var idi. Onu ötdüm, qurdum başına, çıxdım, getdim. Sonra eşitdim, ölüsündən neçə gün keçəndən sonra rəhmətə getdiyini eşitdim.